Haber sen sakalmışken yeni bir nesin karşınızda. Bu videomuzda neyini rüşahlar? Ne bileyim. Mamlar niye video getmişim arkadaş? Dostlar bu videomuzda anlat bakalım. Yani Survivor'a bakanlar yani bilər də mən də pərvizə görə yani Survivor'a bakıram. Onun için Survivor'a bakanlar buna biləcək ki anlat bakalım nədir? Dostlar Azərbaycanın yaratdığı bir program var. Adı Tabu. Burada reklam eləmək istəmədim. Sadəcə reklam oldu da yani. Yani Tabu. Sponsor olabilirsin mənim. Hər halda videonun başa düşdünüz. Like etmə və kanalıma abunə olmağı unutmayın. Keçin gündə videomuza. Bəzilər takımları yığdı, takımlar isə Allah verdi, ilkin alar isə mən. Onda kim başlayır? İlk dəfə. İlk dəfə başlayır, ilkin başlasın. İlkin nə alır siz başlayınız da? Hə. Korsan olur ha, korsanlar. Korsanlar nə tapırlar? Cəmi. Yox, nə tapırlar? Xəzinə. Yaşılı olur, sarısı olur. Sarı. Tərbiyəsizlik yapma ya. Bazarda satırlar. Bazarda satırlar. Bazarda satırlar meyvə. Meyvələr isə ən məşhur meyvə. Ən məşhur meyvə ananas. Yox. Ən məşhur adı. Ana telefon nədir? iPhone. Simgesi nədir? Alma. Alma sağ ol. Günəş bir dənə, günəş bir dənə, günəş işığını nəyə verir? Ay 3. Mən harda oxuyuram? Məktəbdə. Məktəb 4. Anar videosunu çəkmişdi, TikTok'da patlatmışdı. Zevs. Yox, o günlərdə. Xoş gələn, xoş gələn. Baxmamışam, Anar tıklarına baxmıram. Nə verir ki, 4 dana. Anar, sən mən elə edək ki, yəni bunları peçat qoyaydı, yəni el olsun. İnşallah getdiysən bilərə qəşəyə fikirək. Mən fikirləşə bilərəm yəni. 3, 2, 1, getdi. Otağın nəyi var? Lampası, işığı, qapısı. Qəşəy. Bir şeydir, məktəbdə bir fəndir. Riyaziyyat, ingilisdir, kimya, Azərbaycan dili. Sonra nə var, tarix. Sonra? Sonra biologiya. Sonra? Təsviz sınav. Sonra? Bədən tərbiyə. Neçə dəqiqə sonra? Sonra? Belə şeylər örgə. Yox, torpaq zad örgəni. Şey, həyat bilgisi. Yox, xəritə zadda. Tarix? Yox, pasqır. Coğrafiya. Ay, sağ ol, coğrafiya, geçşi. Buranın nəyi var? Nəyi var? Belə dörd dənədir. Divarları. Geçşi. Qarabağda şey olur, torpaq almaq, döyüşməyə. Ha, oraya kimlər gedir? Azərbaycan ordu. Orduda nə olur? Baş konu şey. Nə diyor bu? Nə olur? Əsgər. Qəşin. Sonra hamamda əl üzümüzü yuvanda nəyi nəsindirik? Dəsmal. Qəşin. Oyda. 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 Mənim şey bilməyəcəklər, 10 euro hala deyildim. Dağsik, biz buyuk yəni, biz buyuk qaqaş yəni. 5 dənə? 5 dənə. Qəşək, 1-0. Özümə güvən verdim, valla. Senin anısı var, Epi ilə yapım anısı var. Tək qalmışam. Hə, tək qalmışam. Tək olanda insan nə olur? Yalnız. Hə, Anar mənə nəsə şey verdi. Yox, kəsəyəm. Sizin nə var orada? Hə, ayaqqabı. Ayaqqabı. Meyvədir, meyvə deyilə. Yayı çox olur, pendirlə yersən. Qapıs. Əvvə yeyirəm. Biz dediyə Bəxmandan yeyə baxmağa gitmişdik. Kinoya. Kinoya baxmağa. Kino bir şey dinlə belə çevir. Dibaxdı. Bırak güc verirəm, sən də ver. Məktəbdə say məncınları, nə var? Sən bayaq mənə dedin sayınları. Fənər. Say. Azərbaycan dili. Ən önəmlisi. Riyaziyyat. Hə, riyaziyyatda şey var ha. Bu neçə şeydir? Bu neçə şeydir? Neçə demək olmaz. Ay, tamam. Hə, sən nəyin var? Kompüter. Yo, bir dənə yəki şey gəlsən. Nəyin var? Sürürsən, nə? Maşın. Hə, maşın. Ona şey. Təkər. O bir az fırlatdı, maşın nə deyir? Təkəri var, qapısı var. Maşın, yo, maşındır. Sadəcə fırlat nə deyirlər ona? Nə bilmirəm. Türklər nə deyirlər? Araba. Yo, o bursa bizdə deyirlər bir şey. Nə? Tamam. Aa, Türklər deyirlər ha, keçirəm, pas. Neydi o? Avtomobil. Ayda. Ha, mahnı qulaq asmaq üçün nə eləsən? Naxışdan qulaq asıram. Ha, bir dənə var ha, qulaq şey, mahnı yaxşı çıxsın. Kolonka, səs uzaldıcı. Onun bir dənə adı var. Dinamik. Yo, ha, dinə ona yaxşındır, yaxındır. Kolonka. Yes! Neydi o? Hə, pis oldu. Ya, pis oldu. Eşlama. Sənə belə elədim. Hə, vurdun. Neylədim ona? Neylədim? Neylədim? Mən toxundum, vurdum. Toxundum. Toxunmağın o birsüsü. O birsüsü. Toxunmağın vurmaq, döymək. Yox, belə. Bu nədir? O, incitmək. Səbələmək. Ən önəmli. Bayaqdan nəyin deyirik? Ən önəmli. Fən. Fən, riyaziyyat. Bu asan duvar da çıxır, hə? Sigaret. Balazlaşdır, şarı balazlaşdır. Şam. Şarı balazlaşdırır. Şarı balazlaşdırır. Əlində şar var. Uşaqlar eləyir, tutur əlindən. Hə, bildim, onlar. Ya çıxır oradan da şey, köpük. İtalyanlar yeyir. Yemək yeyir. Ən məşhur yeməkləri. Ən məşhur yeməkləri. Get. Nə giyinirsən üstdən? Ay, giyinməyə bilmək olmaz. Bitti, görəksən. 2. Hazırıq. Qaqaş, sən mənə de, yəni, problem verir. Getdi. Başla. Olur arada. Nə? Heç kırın. Var. Meşədə
Yıldız hatta. Ayı. Onun başka ne be? Canavar. Yok. Tülkü. Yok. Ayı kim idi belə? Panda. Ay sağ ol, qəşəng. Sən hara gedirsən? Evə. Yox. Məktəbə. Bəs. Öldürmə evə gedib əsirmiş. Bu nədir? Plato PlayStation. Qəşəng. Mal bir ay gözlə, ay gözlə deyə gör. Mal əti. Toyuq əti. Sonra inək əti. Ay, sonra nə ət var ya? Ay, bir dənə ət var. Keçirin babası. Koyun. Qəşəng. Maşının nəyi var? Təkəri. Arxası. Çıxan. Arxası. Dostuvara qoyursan. Bağışla. Neçə dənə? 5 dənə. Arqa, mən də bilmirəm. Qışqırıq qəşəng dedin sən, o da dedi. Qışqırıq qəşəng. Bu nədir? Divar, pərdə. Sən bayaqları tör attın. O hara attın üstünü? Instagram. Yenin də nə olur? Yenin də yolka. Yol, yolka. Şam ağacı. Yox, gəlir. Kim gəlir? Şaxta baba. Şaxta baba deyil, şaxta. Qar qar. Şaxta bir dəqiqə. Şaxtadan C hərfini götürür. Şaxta deyir əslində o. Şaxtadan nə hərfini götürür? Şaxta deyil. Şaxtanın saxladı cibində iki dənə iki şeydir. İki şeydir. İki cümlədir. Bir də indi biz bura çıxanda nə verəcəyik kabinetə? Pul. Hə, indi o şaxta deyil əslində. Saxta pul. Hə. İndi əlində nə var? Əlində nə var? Telefon 4. İndi burada mən şey olsam, uzansam nə olacaq? Bura nə olacaq? Tamam. Burada uzansam nə olacaq? Yataq o da. Yataq hə. Proqram adı nədir? Proqram adı nədir? Montaj proqramı. Yox, əlindəki proqram. Kaydedici, ekran kaydedici. Ayda yox, elə tabu adı proqramı tabudur. 5 dənə. Özün bilirsən, özün. 5 dənə baba. 2 vermə. Bir dənə verməm. Yox, mən bayaq Behman demişdim, indi mən deyirəm. Ana deyir. Hazır. Yox, bayaq. Yox, bayaq skrə dedin sən. Oy. Ha. Allah bizi. Behman sən yəmin mi? Bilirəm bunları. Ana, üzr verirəm sənə. Behman izah edə bilmir. Ya mən verəm gücümü. Qazan verəm. Mən verəm. Gücümü verəm. 5 inşallah 6 bilər o da rekord rəqəmdir. 3 2 1 başlayaq bura. Qızlar eləyirlər ən çox. Nə eləyirlər? Harda getmək üçün qızlar nə eləyirlər? Bəzənirlər. Bəzən mənim bir dənə yolu var. Salon. O ya başqa şey edirlər. Bunun qızlar süslənmək. Ha, süslənmək də ovurça bir dənə şey var. Qızlar da şey elədilər. Nə elədilər? Nə elədilər? Nə bilim mən nə elədilər? Ay üzlərinə nə eləyirlər? Şey vururlar. Nə? Şplaklov. Ha, şey. Adı nədir onun? Makyaj. Ha, qəşəng. Şeydir bu. Çəyədə yaşayır bu. Tollama dedim ki, pas. Döyüşlərdə olur, döyüşlərdə. Döyüşlərdə nə döyüşlərində olur? Müharibə. Ha, orada olur. Əvvəl döyüşlərdə, yəni əvvəl döyüşlərində. Əvvəl döyüşlərində şey olur. Əskər dedin də, əskər. Əskərlər özlərini qurunmaq üçün edirlər. Silah. Silah. Əvvəl bir dənə şey vardı axı. Dəbilqə? Yox, bir dənə tuturlar, əllərini tuturlar. Amma nə bilim nədir? Qalxan. Qalxan. Bir dənə qoruma. İki-ikidir də bərabər. Qoruma dedin də. Böyük şot iki-ikidir, yəni bərabər. İki-ikidir. Hə, indi üçün başa salır. Ayda. Oyun qızılaşı. Heç tamam, indi birazdan. Azizəm, yaxşı mən surva bir almamısan. Bunu heç bilməyəcək. Bu oyun, yəni kim utsa bu oyunu, yəni ki oyunun bütün oyunun qalibi olur. Sən mənə dedin hamı nədir? Pərdə. Qəşəng. Aa, iki dənə sanırım, qazanılmasın. Oğlum, bunu mən necə izah edeyim, bunu ama? Mən bilmirəm, nədir? Pas. O nədir? O, tripod qapı. Yox, ey qapı. Qapı, axırına bir dənə şəkil çartır. Şeydə. Qapıçı. Qapıçı. Səyyah hara gedir? Səyyah şimdi. Səyyah, səyyah. Səyyah nədir? Səyyah bilmir. Qardaşım, dedin nə zaman yarsın necə? Səyyah, səyyah gedir. Nəsə deyir, pas, pas, pas. Səyyah deyir. Şey edirsən sən, nə edirsən, uşaqlıqda edirlər, uşaqlar edir, ən çox. Göyə buraxırlar, nə buraxırlar? Göyə nə buraxırlar? Samolyo. Samolyodun balacası, çox balaca, kağızdan olur. Nə buraxırlar? Adını bilməyəcəksin. Ay, nəylə yazırsan, nəylə yazırsan, nəylə yazırsan, obrisi, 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 obrisi. Karandaş sağ ol. Yes. Nesnə müdür? Ayda, bir kızlar benim kızlarım. Öldü oğlu sana. Mehman. Sən zaftırıqda yiyirsən? Yemək. Yağ. Yağ, pendir. Kalbasa. Yox. Belə şey olur, şirin olur. Şirin nə çörək? Yağın yanında yağ. Yağ nə deyə lan? Yağ. Yağ. Onun yanında? Yalta. Ne bilir nə diyor? Tapacaqsan bunu. Yağ. Bilmiyəcəm. Aa, pas yaxşı. Neydi o? Bunu da tapamayarsan. Evdə nə sərirlər? Nə? İşdə nə sərirlər? Xalta. Qəşəy. Sinifdə yaxşı oxuyana nə deyirlər? Sinifkom. Ox. Bələçi. Əla. Qəşəy. Məşhur meyvə. Hə, meyvə ilə olmazdı. Qəşəng. Ayda. Çöcü təsir. Şey, mənim nəyim var? Bığı saqqalım. Ay, qəşəng. Şey, mat, mat. Şamat. Əla. Sonra... Şey, nəyindən oynuyorsa? Dur, yaxşı. Hey, içki. Olele, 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 Da. 3 gün. Ha, 3 gün. İndi biz otuna göre bize ne verirsiniz siz? Bize size yakışır branşiller. Kardeşim biz atmış, bize ne verin neydi? Bize ne verirsin, mükafat. Ha, bu duku. Aa, duku. Əs. Ay, gözümüzü başımızı çıxın. Buna deyə at buraya, iyiləmiş toxun sabla bura.
çok bomba video oldu. Ay. Ben zaten çok bomba bir video oldu. Siz aşağılar nedir video? Bir tane söz diyeyim. Mem Hindi'ye kadar en çok eğlendiğim video. Mem de çok böyle teşvişte oldu. Mem de çok yaşam video oldu. İnşallah videomuzu izlemesi dostlar. Video fikirleriniz varsa koment yerine yazın. Çünkü ben de koment yerine bakın ve size yürek atıram orada. Bizim bir tane sloganımız var. Neydi o? Keyfiyet arda. Biz orada. Dostlar ya dostlarımın Instagram sayfasında bu alttan gördük. Çıkıp burada herhalde. Çıkmazsa gel açıklama yerinde ve onları takip edin. Niye çıkmasın? Bak çıkmadı abi. Havasını kardar. Kanallarımızı koymazsın. Kanallarını da e-button zaten tam bilersin. Oradan abone olun onlara. Sizi çok severek. Videonu paylaşın her yerde. Paylaşın. Sağ olun. Sağ olun. Bir başka videolar. Görüşene dek. Bye bye.